Cənab prezidentin çıxışı altında çox böyük təsirat olunan Ankara təşkilatı, yəni Ankara'da iştirak edədim. Həmiş olduğu kimi cənab prezident çox konseptual, çox ağırlı, uzaq görən çıxışı ilə bütün məsələlərə həll edədi. Bugün Yeni Azərbaycan Partiyasının İdarə Heyəti üzvlüyündən çıxarılaraq Veteranlar Şurasının üzvü seçilən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev partiyanın qurultayından sonra jurnalistlərə açıqlama verib. Ramiz Mehdiyev bildirib ki, prezident İlham Əliyevin qurultaydakı çıxışı çox böyük təsirat yaradıb. O, əlavə edib ki, hazırda 5-ci kolon məsələsi ortalığa atılıb. Stat. Burada cənab prezidentə sədaqətli olan insanları günahlandırırlar. Bizim dövrümüzdə də, indi də işləyənlərin arasında cənab prezidentə sadiq olmayan məmurlar tanımıram. Biz Heydər Əliyev, İlham Əliyev dəyərlərinə tamamilə sadiqik. Belə də olmalıdır, çünki Azərbaycanın gələcəyi bu yöndədir. Statın sonu. Mehdiyev qeyd edib ki, idarə heyətinə seçilən şəxslər arasında tanıdığı və tanımadığı şəxslər də var. Mən Ağsaqqallar Şurasının üzvü seçildim deyə Ramiz Mehdiyev bildirib.